Dünya Azərbaycanlıları, həmrəylik bayramınız, birlik bayramınız mübarək olsun. Hər birinizə sağlam can, bolluca həyat eşq arzulayıram. Biz də özümüzlə, sözümüzlə, sazımızlə, səsimizlə, nəfəsimizlə dünya Azərbaycanlılarının, Azərbaycan dünyasının bir parçasıyıq. Qədəmlərin nur gətirsin, dilək-dilək sur gətirsin. Aləmə qürur gətirsin təzəyi, qoy dağılsın el qəmi, səndən alınmı dəmi, sevinç tutsun aləmi təzəyi, kaş soğuşsun qadaqan, gül qoxsun dünyadan, verək sevgiyə meydan təzəyi. Mən də güləm güllənəm, saz səsində dillənəm, gül diləyə yollanam təzəyi. Açılaq varaq varaq, güllüdən al gül soraq, hey gözəlliyi axtaraq, təzəyi.